ABŞ'da 22 oktyabr tarixində And the Present Woman, Donald Trump and the Making of a Predator kitabı satışa çıxacaq. Big Az'ın məlumatına əsasən, kitabda Prezident Donald Trump'la bağlı şok iddialar səsləndirilir. İddiaya əsasən, Trump 1982-ci ildə bir fahişəxanada 18 yaşından da kiçik yaşlı bir qızla cinsi əlaqəyə girir. Kitabın müəllifi qeyd edir ki, mafiya üzvü John Tino Trump'ın cinsi əlaqəyə girdiyi otağa kamera qoyub və görüntüləri mafiya liderinə göndərib. İddiaya görə Trump həmişə bura gələndə az yaşlı qız istəyirmiş. Trump o illərdə fahişəxanada işləyən bir qadından əri ilə cinsi əlaqəyə girməsini istəyir. Kadrları verildiyi mafiya başçısı 1986-cı ildə qətlə yetirilib. Mafiya üzvü isə gördükləri və bildiklərini qəbirə aparmaq istəmədiyi üçün yazıçılara məlumatını bölüşüb. Kitabdakı başqa bir iddiaya görə porno ulduz Alana Evans Trump'ın pulla yatdığı 3 qadını tanıdığını və Donald'ın qadınlarla sərt davranmağa xoşladığını deyib.